Binəqədi qəsəbəsində bir dənə qəşəng super yerdə 170 nömrəli avtobusun dayanacağından arası 30 metr, 20 metr arası olan bir dənə 3 otaqlı həyət evimiz çıxıb satışa. Deməli evimizin görünüşü belədir. Qaz, su, işıq, bütün sayğacları hər biri var. Mərkəzi kanalizasiya sistemi var. Evimiz 6 daşın üzərindədir. Evimizin xudmani həyəti var. Belə bir balaca bir xudmani həyəti var. Qəşəng amma içi səliqəli super vəziyyətdədir. Bir də belə bizi belə bir də geniş bir dənə koridorumuz var. Super vəziyyətdə koridor sistemi ilə qurulub ev. Belə bir dənə deyəcəm. Bir dənə bax belə koridorumuz var. Bir dənə mətbəx otağını çək. Evimizdə onu da qeyd edim ki, bütün əşyalar nə görürsünüzsə hamısı qalacaq. Evimizin kombisi, kuxuna mebeli, xolodilniki, nə varsa, nə görürsünüzsə hamısı qalacaq. Hər bir şey yerindədir, nə görürsünüzsə. Kondisionerinə kimi var. Dəqiqə şey ətraflı çək. Reşotkalarına qədər, Wi-Fi sisteminə qədər bütün hamısı çəkilib hazır vəziyyətdədir. Lüstra qədər. Evimiz əla bir qiymətə satışa çıxıb. Bir dənə belə bir yataq otağımız var. Yenə qeyd etdiyim kimi bütün hamısı evdə qalacaq. Gördükləriniz nə varsa, istilik sistemi də kombi, radiatorlar hamısı hazır vəziyyətdə quraşdırılıb. Evimizin sanzeli, Operator Loğman Əliyev. Evimizin bir dənə belə də qəşəng bir dənə də belə sanzeli var. Aksesuarlar hamısı öz yerindədir. Bir dənə də belə ikinci yataq otağımız var. Hamısı da gördüyünüz kimi təzə mebellərdir. Hər bir şeyi təzə, super. Gəl al da. Hə. Bir dənə də möhtəşəm bir dənə zalımız var. Bir dənə baxın. Evdə nə görürsünüzsə hər biri qalacaq. Nə görürsünüzsə. Evimiz 3 otaqlıdır. Binəqədi rayonu Binəqədi qəsəbəsində 170 nömrəli avtobusun dayanacağından 30 metr aralıda yerləşir. Məktəbə, marketə, hər bir yerə yaxın bir ərazidə. Evimizin qiyməti ilə bağlı bizlə əlaqə saxlaya bilərsiniz. Evimiz üç otaqlıdır. Binəqədi rayonu Binəqədi qəsəbəsində yerləşir. Evin qiyməti ilə bağlı kimin sualları varsa profildə nömrələrimiz var. Əlaqə saxlaya bilər. Sağ olun, salamat qalın.